Hoş gördük herkesi dostlar. Çok sağ olun ki geldiniz. Sağ olun, var olun. Çok sağ olun ki gözlediniz. Biraz zulümle geldik yanımıza ama əsas odur ki gelip çıkmışıq. Güzel pozitif enerjiyle baxmayaraq ki şehir 6. gündə ama propkadır, müsibət. Neyse alqışladık birbirimizi. Gelin bir de alqışlayaq. Ben Fatimə xanım da bugün bizimlədir. Bizim mini blogerimizdir, yoldaşımdır. Həmişə mənə dayaq olub, dəstək olub, bizim yanımızda olub. Dedim ki o da gelsin, bəzi şeyler belki o da sizə öyrədər. Nə qədər də olsa həyat təcrübəsi çoxdur, 3 uşaq anasıdır və hər zaman yanımda olub. Bilirsiniz ki mən Azart qrupun rəhbəriyəm. Bugünə qədər yəni sıfırdan başlamış insan kimi sizə deyə bilərəm ki, yəni kim nə istəsə bu həyatda ola bilir. Yəni doğrudan da belə bir həyat hekayəm var ki, 2008-ci ildə mənim heç nəyim yox idi. Absolutlu, yəni deyim ki, varlı ailədən olmuşam, belə bir şey yox. Yəni sredni statistik bir həyat yaşamışam. Cavan oğlan Bakı şəhərində böyüyən, adi məktəbi oxudum, instituta girmədim birinci dəfədən. Dedim ki, bəlkə alınmadı, yollandım əskərliyə. Əskərlikdən sonra gəldim, başladım işləməyə. Sonra təzədən prob elədim və düşdüm Akademiya Svyazi, elə bil Ukraynada oxuyurdum o vaxtı. Qiyabiyə düşdüm. Dedim ki, həyat təcrübəsi daha maraqlı olar. Yəni işlədim, başladım fərqli yerlərdə özümü sınamağa. Yəni saat dükanında işlədim, internet klubda işlədim, telefon dükanında işlədim, fərqli ticarət elədim, algı, satqı, nəsə alırdım, satırdım, qazanırdım. Öz yerimi axtardım bu həyatda. Dedim ki, bəlkə hardansa bir yol açılar, nəsə göstərər və nə istəmişəm bugünə görə qurban olaram Allah'a, həmişə mənə verib. Gözəl ailəm var, 3 övladım var, gözəl işim var. Risk elədim 2009-cu ildə birinci elə bil getdim Türkiyə. Yollandım $50 Türkiyədə. Dedim nəsə eləyəcəm, nəsə bacaracağım. Burada alınmadı, biraz çətinlik. Başladım birinci animator işləməyə. Animator işləyəndən sonra tutdum ki, o mənlikdir. Nəsə maaşlı iş, çətin bir işdir mənim üçün və fikirləşdim ki, o tema mənimdir. Çıxdım, getdim su sporlarında, dənizdə işləməyə. Çətin də olsa, 50 dərəcə isti də olsa, amma düşündüm ki, orada qazanc daha yaxşıdır, maraqlıdır, faiz və bir dənə plusum oydu ki, mən rus dili bilirdim, ingilis dili bilirdim. Uşaqlıqdan yəni həvəsim olub. Yəni hər dil, uşaqlar bilin ki, elə bir diplomdur. Bacardığınız qədər yəni dil öyrənmək o gözəl bir şeydir və həyat görünüşünüz başqa olur, ətraf başqa olur. Yəni düşünün ki, mənə dil bilməyə mənə çox xoş, yəni çox dəstək oldu o işdə. Gündəlik hardasa 2000-3000 müştəri ilə minimum, yəni dənizdə, plajda ünsiyyət qururduq, danışırdıq və o həyat psixologiyası elə oldu ki, oradan qazandığım həyat təcrübəsi mənə böyük dəstək oldu. Yaxşı da pul qazanırdıq, işləyirdik, gəldim Bakıya. Bakıya özümə toy elədim, maraqlı bir ən azından bir evi remont elədim, işlədim və dedim ki, risk eləyib nəsə özümə bir sahibi bir iş görməliyəm. Nəsə bir özüm işim olmalıdır, nəsə olmalı. Getdim bir kredit götürdüm əlavə, biraz pul biriktirmişdim. Dedim balaca bir ehtiyat hissəsi dükanı açım, alınar. Yəni inanın ki, çox adam deyirdi ki, nə inirsən, özünü zibilə salacaqsan, bu rasxodlardır, problemdir. O vaxtı da biraz borc yığıldı, biraz atada problemlər var idi, çalışdım hamıya kömək eləyim. Sınadım və doğrudan da oldu. Yəni həyatda onu bildim ki, risk eləmək lazımdır. Risk eləməsən, sən qabağa gedməyəcəksin. Amma yenə də bildiyimiz kimi fikirlə, ağılla, düzgün ölçüb biçməklə. Demirəm, axırıncı pulu götür, sat nəsə elə. Bu həyatda elə bir şeydir ki, onu istəməlisən, düzgün qaydada get və Allah təala onu sənə verəcək. Evrənə düzgün siqnal göndərsən və yaxşı olacaq. Heç bir borcdan, xərcdən qorxmayın. Belə bir hekayə var, o günləri eşitdim ki, Trump öz qızı ilə gəzirdi yolun qırağında. Dilənçi var idi, dayanıb. Trump deyib ki, bu bizdən imkanlıdır qızım. Xəbərim var, yəni mənim bugünkü gündə 2 milyon borcum var, təmiz müflis olmuşam, heç nəyim yoxdur. Amma bunun borcu yoxdur, olsun dilənsin. Amma bizim nə evimiz var, nə pulumuz var, üstündə də borcumuz var. Yəni söhbət onunla. Amma bu insan elə bir periodu keçdi, o borcu da ödədi. Birləşmiş, yəni ABŞ-ın prezidenti də oldu, bugünkü gündə də yəni dünyanı yönətənlərdən biridir. İnsan istəsə hər şey elə bilir bu həyatda. Ay bala, qıratdan su içmə demədim ha bala.
Artıq bu cümləni övladlarınıza deməyə ehtiyac qalmayacaq. Bizim sizə şad xəbərimiz var. Övladınızın sağlamlığını düşünürsünüzsə, şəbəkə suyunun təmizliyini bizə həvalə eləyin. Necə ki bunu Dünya Karatesinin qara brilyantı Rafael Ağayev etdi. Eksklüziv sifariş ilə Türkiyədə istehsal olunan və Rafael Ağayevin adına həsr olunan Black Diamond su filtrlərini sifariş etmək üçün elə indi müraciət eləyin. Nəqd pulunuz yoxdursa, o da problem deyil. Artıq avadanlıqları ilkin ödənişsiz, faizsiz, komissiyasız, üstəlik daxili kredit şərtləri ilə, həmçinin müxtəlif taksit kartları ilə də əldə edə bilərsiniz. İndi zəng et. Kampaniya məhsul bitənə kimi etibarlıdır. Telefon 055 255 99 89. Inline az. Sizcə əsas insanın öz dəyəri demir, yoxsa puldurmu? Yəni bəzi insanlar var ki, bəzi gənclər, bəzi insanlar var ki, ən əsas maddiyyatdır deyirlər. İnsanın öz dəyəri yox, əsas pulu. Sizcə gənclər, insanın əsas dəyəri demir, yoxsa maddiyyatı və ya ailəsini? Maddiyat, yəni düşünün ki, bu həyatda çox insan deyər ki, odur, yəni pul bir vəsaitdir, bir enerjidir. Hansı ki, yuxarıdan bizə göndərilir. Əlbəttə ki, onsuz vəsaitsəz mümkün deyil. Yəni, o doğrudan da çox lazımdır. O, həyatın rahatlığı üçün bizə lazımdır. Düşünün ki, amma o hər şey deyir. Elə bir şey var ki, pulla sən onu xilas edə bilməzsən. Hamımız bildiyimiz kimi, yəni, ciddi xəstəliklərdir. Hansısa bir elə bir problem var ki, pul onu həll edə bilmir. Amma insanın ətrafı, dostu, nə vaxtsa elədiyi yaxşı bir postupları, mən biraz Rus sektoru oxumuşam, düşünün ki, o həyatda qayıdır. Yəni, mən nədənsə və həmişə mənə elə bir kimsə qoruyub. Arxamdan bilmirəm, mələyimmi, Allahımmı, yanımda, yəni, hər zaman nədənsə məni nədənsə qoruyublar. Çünki çalışmışam insanlara yalnız yaxşılıq eləyim. Yəni, mənə pisdə eləyənə də mən buraxıram, Allaha deyirəm ki, get, nə inirsən elə? Mən, yəni, kin də saxlamaq olmaz. İnsanda, yəni, əsas pozitiv enerjidir. Düşünün ki, o həyatda çox böyük bir təsir edir hər bir şey bizə. Yaxşı düşünün, yaxşı olacaq. O qədər dedin, deyirsən ki, məndən pis yolu yoxdur, məndə heç də alınmır, mən də belədir, nə bilim, pul yoxdur, bu belədir, elədir, bu həyat deyil, daha da pis vəziyyətə düşə bilərsən. Yəni, düşünün ki, doğrudan da mən onu yoxlamışam. Borc içində olmuşam, inanın ki, haradasa bir 300 neçə minin borcum var idi, biz sahibkarıq da. Mənim bugünkü gündə 300 min borcum var ki, 500 min alacağım da var. Elə bir hadisələr pastayandır, yəni. Bugünkü gündə o 55 nəfər işçim var, 5 qrup şirkətim var, amma bizdə də olur problemlər. Yenə də mənə yığanda deyirlər ki, Arif, necəsən, nətərsən, nə var? Deyirəm, hər şey əladır, hər şey superdir, mükəmməldir, hər şey əladır. Əla da olur. Düşünün ki, hər zaman belə danışın, belə olun, pozitiv olun. Yəni, o dalğada qalın və yüksəlir. İnsan nə qədər özünü yüksəkdə görür, o qədər də yüksəyə gedir. Özümü uşaqlıqdan elə bil belə bir şey fikirləşmişəm ki, maşın keçdi, bu maşın məndə olacaq. Hansısa bir villa var, bu məndə olacaq nə vaxtsa və özümü onun içində göstərirəm. Elə bil oradayam, bu mənimdir. O hissiyatı yaşayın, o hissiyata və gedin. Amma attım da atında. Yəni, bilin ki, bu həyatda hər şey bir-birinə bağlıdır. Bu enerji ilə, bu pozitivliklə, bu düzgünlüklə. Yəni, karma bir var. Mən haradasa 6 ay bacımın yanında Bali'də yaşadım. Oraya köçdü, İndoneziya, Bali'yə. Bildiyiniz qədər, yəni, orada çox bir sehirli, bir fərqli bir yerdir. Doğrudan da insan orada açılır. Mən elə bil orada elə hiss edirəm ki, yuxarı siqnal direkt gedir. Bakıda elə bil zəng gelirsən, çox vaxtı ora zəng çatmır. Yəni, götürməyin, buranın biraz negativi çoxdur. Orada isə fərqlidir. Nə istəyib, özüm şahid olmuşam, bacımın 26 yaşı var, bu insan həyatda nə istəyibsə olub. Mən şokdayım ki, adi bir şeylərdir. Düşünün ki, bir dəfə həyatında green kartanı doldurub, öyle elə belə mırta. Doldurub ki, green kartanı və o green kartanı udub. Baxmayaraq ki, biz 10 ildə veririk, amma deyirik ki, alınmayacaq, onsa yalandan vuraq. O bir dəfə elədi, dedi, istəyirəm, olsun. Green kartanı uddu, amma heç getmir Amerikaya. Deyirəm, sən şey eləmişsən. Bir yaşayıram da bayıldı özüm üçün. Gedib Yaponiyaya fikirləşin ki, Hilton otelində, orada da yarış keçib, Havay adalarına bir ay bilet, təlim, gedmək, gəzmək, istirahət uduşdu. Cəmi elə bil 10 min nəfərə bir dənə uduşdu. O da dedi ki, istədim, o da onda çıxdı. Yəni, o məni öyrədir və balaca bacım da olsa, yəni görürəm ki, insan həyatda düz olsa, saf olsa, təmiz olsa və düz yolu seçsə, o pul enerji özü gələcək. Sən sadəcə onu addım at, yaxşı bir fikir elə, özü həyat yolu bu. Yəni, özünü seç, hansı tərəfdən gedəcəksən. Bir dənə sualım var. Uğur qazanmaq üçün şansı gözləmək, yoxsa fürsətlər yaratmaq daha da olurdur? İnsanda həyatda hər dəfə bir şans çıxır. Yəni, hər dəfə bir hansısa fortuna bir var. Düşünün ki, mən həyatda fartov insanım.
nədən tutmuşamsa alınıb, nədən tutmuşam. Yəni olub, batırdığım problemlər də olub, işlər olub. O vaxtı bildiyiniz qədər fermam olub, qoyunları götürmüşdüm. Onu batırdım, dedim ki, yəni bu qoyun sferası mənimdir. 100 baş qoyun aldım, qardım balalı zat göyə, nəysə. Həyatda fortuna belə bir şans, açıq qapı, bilsiz nə vaxt açılır. Sən gedirsən, deyirsən ki, alınmıcı o bu. Elə bir qapı açılır ki, onu istifadə eləməlisən. Yəni onu təzədən bağlayıb keçib. Elə olur ki, 1 açıldı, 2 açıldı, 3 açıldı, 5 açıldı, sən onu istifadə eləmədinsə, уже bir də açılmayacaq. Görürlər ki, yəni bu həyatda, yəni fartov insan, yəni bəxtli insan, yəni o var. Düşünmə ki, səndə alınmayacaq, sən pissən, bu bundan yaxşıdır. Elə bir insan, dünyanın ən zəngin insanları sıfırdan başlayıb. Yəni sıfırından ha. Yəni deyim ki, kimdənsə miras qalıb. Yəni o orta bir səviyyə. Ən zənginlər sıfırdan başlayır və hamımız onu bacara bilər. Yəni şükür Allah hamımız bu günümüzə, yəni Şans insanın əlindən gəlmir axı. Şansı da insan özü yarada bilir. şuuraltı fikirdən sən o şansı da yarada bilirsən. Özü yaradır. Özü yaradır. İnsan özü yaradandır. Düşünün ki, hər birimizin içində biz yaradanıq. Yəni Allahın bir hissəsi bizim içimizdədir. Ona görə yəni siz də onu yarada bilirsiniz. Bu mövzuda istərdim mən biraz sizlə danışım. Çünki mənim çox, necə deyim, bəzən oturub mən öz haqqımda danışanda, uşaqlığımdan danışanda mənim çevrəmdəki insanlar deyir ki, səndən bir kino çəkmək lazımdır. Kitab, kino. Yəni ki, mən həqiqətən həyatda hər zaman mən özümə güvənmişəm. Və uşaqlıqdan bir-iki nəfər məhəlləmizdə qızlar var idi məndən eyni yaşıdda və o qızlar heç vaxtı məndən yaxınlıq eləmirdilər. Çünki mən oğlan kimi böyümüşəm. Nənəm mən həmişə bir şey ona deyirəm ki, məni kimsə bir daydaylıq eləməyib. Nənə pensiyası ilə mən qalxmışam yüksəklərə və oxumuşam. Bugünkü gündə həmin qızlar bütün günü mənə yazırlar, bütün günü soruşurlar, görüşək, nə bilim nə. Vaxt cəhətdən görüşə bilmirəm təbii ki, bu bir kinlilik deyil. Amma insan həyatda özü istəməlidir. Məsəl üçün, uşaqlıqdan deyirdim ki, mən elə olacam ki, tanınmış bir insan olacam, bir iş adamının həyat yoldaşı olacam. Qızlar mənə gülürdü, deyirdi ki, Fatimə, bəsdir də bu xəyallar, yəni bir kino elə bil ki, özün üçün yazırsan. Deyirəm ki, bəli, mən özüm üçün bir kino yazıram və həyatda hər şeyə sahib olacam. Həqiqətən də belə bir şey oldu. Günlərin bir günü mamadan gizdim, sinif yoldaşlarımla, qızlarla bulvara gəldik. Yəni icazə vermirdi də. Mama deyirdi ki, ay bala, şəhər nədir, hara gedirsən? Bir gün o saat vışqasının qabağından keçəndə bulvarda qızlara qayıtdım, dedim ki, ayda bura necə gözəldir, mən burada yaşamaq istəyərdim, mən burada yaşayacağam. Güldülər, o vaxtda da bu Dubaydan ərəblər falan təzə-təzə Bakıya belə gəlirdi. Güldülər ki, gərək Fatimə bir şeyx tapasan, evlənəsən ki, sən burada yaşayasan. Nəysə, dedim ki, vaxt gələcək, görəcəksiniz ki, mən burada yaşayacağam. Və elə oldu, həyat elə gətirdi ki, Ariflə tanış olduq və mən orada yaşayırdım, həmin evdə. Hal-hazırda mən orada yaşayıram indi. Yəni o mümkündür. Həqiqətən insan gərək həyatda istəsin. Yəni insan heç vaxtı deməsin ki, mən heç nəyə sahib ola bilmərəm, mənə olmaz. Bunu biz deməməliyik. Həyatda hər zaman hər şeyə biz özümüz sahib ola bilərik. Məsəl üçün, mən hər zaman deyirəm ki, mən hər şeydən də yaxşıyam, hər şeyin yaxşısına da layiqəm, mən olacaq və həqiqətən olub. Amma hərəkət edirsən də ona görə, oturub gözləmirsən. Oturub gözləmirəm. Denəyirsən, alınmayanda da yenə də yəni düş, amma qalx dostum. Yəni bu həyatda alınmaya bilər. Yenə də yoxla, bir də yoxla. 5-ci dəfə yoxla, yəni o alınacaq. Yəni düşün ki, insanın inadlığı, insanın qabağa getməyi ondan asılıdır. Yəni Fatimə xanım bizdə elə 7 qat Respublika çempionudur kickboksingdə. Düşünün ki, necə yaşayıram da, nə əziyyətlər çəkim. Mən heç vaxt leva baxa bilmərəm. Yəni. Həm də yəni çox güclü bir insandır, baş leytenantı Daxili İşlər Nazirliyində. Yəni indi işdən çıxıb. Yəni çox bir həyatda özü uğurdan sıfırdan qazanıb uğuru. Mənim əslində ən çox sevdiyim sosial mediada yəni olmaq idi. Baxmayaraq İşini buraxdı, keçdi blogerliyə. Dövlət işindəyəm, özüm bir nədir. Amma ki, yenə də baxmayaraq ki, çox üzr istəyirəm bu ifadəmə görə. Qızımdan sonra baxdım, gördüm ki, yox. Mən səhər dururam, işə gedirəm, işdən evə gəlirəm. Həyat yaşayan Arifdir. Arif bəy həyat yaşayır, xaricə tez-tez gedir. Yəni bizdə ölkəyə ildə bir dəfə çıxmaq olur ölkədən kənara. Və gördüm, yox, bu belədir və mən özüm istəyirdim ki, bu sosial mediada, sosial şəbəkədə və buna Arif icazə vermirdi.
mənə səhifəmi açmağa və yaxud nəsə bir şey. Bir il oldu profilimi açmışsan, təzəlikcə açmışam, bəli, və mən yaxşı irəliləyirsən. Yenə də istəyirdim. Mənim hər zaman indi ətrafımda qızlar deyir ki, Fatimə, sən neynədin ki, Arif icazə verdi, sən səhifəni açdın, sən sosial mediada belə. Deyirəm ki, çünki mən onu çox istəyirdim. Yəni onu həmişə istəyirdim, deyirdim ki, mən səhifəmi açmaq istəyirəm, mən bunu istəyirəm və ona da sahib oldum. Və Gözəl videolar, çəkilişlər, özləri müraciət edirlər, bütün videoqraflar və s. reklamlar gəlir, o gəlir, bu gəlir. Yəni birdən-birə insan gördüm, çevirdi. Hansı arada bu bloger oldu, tutanmadım. Yəni təzəlikcə icazə vermişdim, səhifə açıldı. Hələ mən də açdım, sən də açdın. Elə oldu ki, yəni sosial media çox gözəl bir şeydir və bugünkü gündə hamımız onu eləyə bilərsiniz. Yəni çox populyardır, rahatdır və gözəl bir də tutur. Yəni bizdə o alınır. Bəli, yəni bundan da başlaya bilərsiniz ki, bir özünüz sevdiyiniz bir şey, nəyisə çəkin paylaşın və yaxud özünüzü çəkin paylaşın. Oradan da belə inanın ki, iş təklifi gəlir. Deməli, mənim çevrəm çox genişdir, tanışlarım çoxdur. Ancaq yəni buradan da deyirəm, bilənlər bilir və istəsə kommentdə orada yazarlar da. Mənim dostum yoxdur. Mənim dostum da həyat yoldaşımdır, atam da həyat yoldaşımdır, anam da. Mən bunu hər zaman, hər vaxt deyirəm ki, mənim üçün odur, göydə Allah, yerdə odur. Çünki nəyə görə? Məni də çox dəyişən mənim həyat yoldaşım olub. Məndə də bəzi şeylər dəyişən mənim həyat yoldaşım olub və mən həmçinin ona dəstək oluram, o da həmçinin mənə dəstək olur. Deməli, ilk dəfə nə alırsan al 1 manata, yəqin ki, rastlaşmısınız belə bir mağaza ilə. Mən ilk dəfə onu borca pul almışam. Dayımın yoldaşından borca pul almışam. İlk dəfə onu açmışam. Nə alırsan al 1 manata və ondan kiçik bir büdcə elədim. Qazandım. Onda yaxşı gedirdi və ondan başladım elə. İndi bugünkü gündə çox sağ olsun, həyat yoldaşım da mənə dəstək olub və mən bugünkü gündə 2-ci filialımızı bu günlərim açdım. Qızımın adına salon açmışam. Burada da Rüfət bəyə təşəkkür edirəm ki, belə gözəl motivasiya bir ortam yaradıb ki, kaş bizim vaxtımızda da belə bir şey olardı. Kimsə bizə motivasiya verərdi, kimsə bizə deyərdi ki, belə deyirdi. Amma bizə əksinə deyirdilər ki, danışırsan, nağıldır, nə bilir nədir. Bizə ümumiyyətlə yol göstərən olmayıb, dostlar. Elə yıxılırdım, baş deyə, öyrənə, belə kör pişik kimi gəzib, öyrənirdik ki, bu biznesi, bu sahəni. Yəni, ətrafımızda 3 nəfər uğurludursa, 4-cüsü sən olacaqsan. 3 nəfər bədbəxt və bütün gün ağlayırsa, çalışın ondan uzaq olun. Yəni, ümumiyyətlə, nə vaxtsa da şikayətlənirsinizsə nədənsə, çalışın onu buraxın, şikayətlənməyin. Çünki sizdən də daha pis vəziyyətdə olan insanlar var, əlil insanlar var, ayağı yoxdur, əli yoxdur, görmür, kördür. Şükür bu günümə. Cibimdə 5 manat oldu, 100 manat oldu, 10 min oldu, deyirəm şükür, həmin gün daha gözəl olur. Nə qədər çox şükürlü olsan, demirəm, yəni mən fanatik deyirəm, bütün gün dinə tərəfə şey olmur. Yəni, din gözəl bir şeydir, inancdır, istəkdir. Yəni, sən onu istəməlisən və oradan da o olur. Düzgün ol, özünə qarşı, ətrafa qarşı, şükür elə və hər şey yaxşı. Nə qədər o deyirəm, bu nədir, alınmır, işlərim getmir, bu nədir, bu nə pislikdir, belə-belə, daha da pis vəziyyətə düşürəm. Deyirəm, doğrudan da bu işləyir. Yəni, çalışın bu həyatda ağlamayaq, çalışın bu həyatda ancaq yüksəklərdə olaq, özümüzü yüksəklərdə görək. Yəni, fikrimiz hər zaman yalnız pozitiv olsun. Azad Tuning 2005-ci ildən fəaliyyət göstərən Azərbaycanın avtomobil sənayesində tanınmış brendə çevrilib. Azad Group hər zaman idmançılarla sıx əlaqədə və idmançılarımıza dəstək olmuşdu. Əgər sizə dostlarınızın uğursuzluğu hesabına uğur başa gəlirsə, siz onunla razı olarsınız, onu uğurunuz hesab edərsiniz. Bir söz var da, yəni o vaxtı dediyimiz kimi də hər bir milyonerdən soruşurlar ki, 1-ci milyonu necə qazanırsan, o bir sir olaraq qalır. Yəni belə bir həyat qanunu var ki, neyisə tapdalayıb, neyisə keçib, nəsə bir şey eləməlisən ki, çox böyük pullara nail olmaq üçün. O da var. Buyurun. Sən yaratan qanunu deyil, yəni potensial məsələsi, potensialı olan həmişə olmayan. O tərəfdən elə bir şey görmüşəm ki, olmaz, düzgün deyil. Yəni, nə vaxtsa o karma sənindən çıxacaq və pis çıxacaq, sənin övladından çıxa bilər, ətrafından çıxar. Elə bir pis yerdən deyə bilər ki, əlbəttə ki, sən qarşı tərəf, bu da şirkət açdı, mən də şirkət açdım. İndi insanı tanıyıram sıravidən, mən çalışıram ondan güclü olum, mən çalışıram onun müştərisini götürüm. Yəni, daha gözəl kampaniyaları, onu eləməlisən. Yəni, onu eləməsən, sən daha yaxşısın və daha güclü olmayacaqsın. Hiçlikdə biz həyatda necə yaşayırıq? Zəif, güclü zəifi yiyir.
O var həyatda, yəni elə bir şey, bu həyat qanunudur. Sən zəif olsan səni yeyəcəklər. Sən güclü olmalısan ki, səni yeməm. Yəni o həyat bir sirridir və birinci milyonu ilk sirrini çox adam açmır. Çünki birinci milyon ya kimsə kiməsə atır, ya kimsə kimisə üstündən keçir, ya tapdalayır, ya vergidən yayınır. Yəni nəsə belə bir şey olmalıdır ki, əgər miras deyilsə, əgər nəsə hansısa bir qıraqdan gələn bir şey olmasa, yüngülvari bir cığallıq olmalıdır bu həyatda. O olmasa, yəni ən azından bugünkü gündə çox bir insan onu eləyir, xırda da olsa. Sizə belə bir sualdır, hansı daha dəyərlidir? Özünü tapmaq, yoxsa cəmiyyət tərəfindən uğurlu hesab edilmək? Özünü tapmaq. Sən bacardınsa bu işi gözəl görməyə, sən özünü tapmısan, sən bilsən ki, bu işi sən bacarırsan. Sən gözəlsən bu işdə, sən lidersən. Və get. Məncə yəni hər ikisi bir-birinə uyğun bir şeydir. O vaxtı, yəni diktator ərəfəsində insanlar bacarırdılar ki, böyük küllü miqdarda insanları yönətmək. O məncə ikisi bir-birinə uyğundur. Amma özünü tapmaq, həyatda tapmalısan ki, sən nə üçün yaranmısan? Sən nə istəyirsən bu həyatdan? Sən necə bir yol seçirsən özünə və o yolla get. Özünü qurmalısan bir puzzle kimi, bir kartochni domik kimi. Yəni çalışın heç vaxt pis yola, yəni getmin. Sənəti təmiz dəyişə bilərsən. Bugünkü gündə sən idmançısan, sən keçib fərqli olub birdən-birə yəni gül dükanı aça bilərsən. Bilirsən ki, mən onu istəmişəm içimdən. Mənə ləzzət edir o iş. Və o işin uğrunda gedirsən. Hacı Ali dostumuzdur, to есть bugünkü gündə idmançıdır, güləşçidir. Gözəl bir salon açıb, interyer dizayn, aksesuarlar. Heç kim gözləmirdi ki, sən hara, idmançı hara, çempionsan, beləsən, get davam elə, məşqçilik elə. Getdi elə bir yer açdı ki, mükəmməl o gün açılışdaydıq, xeyirli uğurlu olsun. Ağşəhərdə super bir dizayn dükanı açdı, lüstralar, divanlar, şeylər, kreslolar və tutdu, işin dalınca da gedir. İnsan sevdiyi bir işlə məşğul olmalı, dostlar. Çalışın o işi sevin, ondan yaşayın, yəni iş kimi baxmayın. Baxın ki, yəni qazandın, qazanmadın, həvəsli, gözəl yanar və heç vaxt utanma. Ətrafına ki, sənin işvə gülərlər, sənin işvə deyərlər ki, bu yaxşı deyil, bu nə ilə məşğuldur. Yəni, hər bir işin uğuru da var, hər bir işin də gözəl gələcəyi də var. Təbii ki, mən şəxsən özümdən götürürəm də, formanı çıxardırdım, gəlib nə alırsın, 1 manatlıq dükanda işləyirdim. Yəni ki, heç vaxtı... Başlayıcısına tatdan getdi, 1 manatlıq dükan açdı, həm də idmançı. Kim nə deyər, kim nə düşünər, biz, yəni, başa düşürəm, mən uşaqlıqdan bununla böyümüşəm. Yəni, böyüklərim belə böyüdüb. O nə deyər, bu nə deyər, bu nə düşünər. Amma artıq Arif bunu ilk bizim tanışdıqda mənə baş saldı ki, kiminsə fikrinə, yəni fikirləşmə, kim nə deyər, kim nə düşünər. Həqiqətən bu belədir həyatda. Heç vaxt düşünməyin, kim nə deyər, kim nə fikirləşər, mən beləyəm. İstəyən insan məni bu formada qəbul eləməlidir. Kiməsə görə mən xasiyyətimi dəyişən deyiləm, kiməsə görə mən geyimimi dəyişən deyiləm və yaxud kiməsə görə yaşamalı deyiləm. Çünki bu həyata bir dəfə gəlmişik və bu həyatı biz gözəl yaşamalıyıq və bu həyatı biz dəyərləndirməliyik. Təbii ki, yenə dediyim kimi, addım atmalısınız, istəməlisiniz. Heç vaxtı yəni o imkanı yaratmayın, kimsə sizi nədənsə salsın ki, sən bunu eləməyəcəksən. Xeyr, özü baxıram, maşallah, hamısı gözəl uşaqlardır. Qızlara baxıram, öz keçmişim yadıma düşür, necə həvəsli. Yəni, burada 1-2 nəfər xanımlar var və mən insanların enerjisini, insanların o baxanda aurasını götürürəm. Məsəl üçün, bu xanımdır, çox gözəl aurası var. Sonra bu xanımdır. Maşallah, hamısı gözəldir. Burada pis insan yoxdur. Hamı gözəldir, hamı yaxşıdır, hamı mehribandır. İçində o bilsən nə, o qaynamaq var da, istəyik ki, mən danışdıqca baxırsan ki, gözündən işıqlanır da. Yəni, mən bunu istəyirəm, mən bunu şey edirəm. İnşallah, hər kəs öz istədiyinə nail olsun həyatda. Və mənim çevrəm bilir ki, mən həyatda heç vaxtı bağışlamıram. Yalandır, haqsızlıqdır. Həqiqətən insan qəlbi təmiz olanda, həqiqətən düzgün olanda hər şey sən həyatında çox gözəl və düz gedir. Bir dənə bir sual var ki, sizi daha çox motivasiya edən keçmiş uğurlarınızdır, yoxsa gələcək hədəflərinizdir? Məncə gələcək hədəflərimdir. Çünki keçmiş qalıb keçmişdə, nə qazanmışamsa, inanın ki, çox bir insan, mən sıravi bir insanım, yəni burada heç kimdən seçilmirəm. Mənim də 2 əlim, 2 ayağım var və çalışmışam, heç kimi kimdənsə üstün görməyim. Çox insan deyir ki, müəllimsin, qabağınıza, sizin yanınıza qəbula düşmək çətindir. İnanın ki, doğrudan biraz çətindir. Bugün bura gəlməyim də görsəndi ki, yəni elə bir moment tapdım, buradan da başqa yerə getməliyəm, hal-hazırda 4-də orada gözlər, nəysə, o qoyaq bir kənara. İnsanın uğuru, o öz uğurudur. Əlbəttə ki, özünə inanırsan, sevinirsən, bilirsən, amma bir yerdə dayanmamalısın. Gələcək hədəf qoymalısan. Mən
hər bir ilin sonunda götürürəm bir dəftəri və ora 100 məqsəd yazıram ki, hansına mən çatmalıyam. Mən nə istəyirəmsə yazıram ki və ona yavaş-yavaş, istər 1 ilə, istər 5 ilə, amma ona çatmalıyam. Mən deyirəm ki, daha 2 filial açmalıyam. Mən bu maşını istəyirəm, mən belə bir ev istəyirəm, mən bir yaxta istəyirəm, mən maraqlı bir iş görmək istəyirəm, mən istəyirəm insanlara xeyir gətirim, mən istəyirəm bir işlər açım, mən istəyirəm bir qazanc yerləri olsun hər kəs üçün. Yəni, Allah Taala'dan da onu istəyirəm, özüm də ona doğru gedirəm və deyirəm ki, mənə elə bir yol aç, çox bir insana kömək edim. Sən mənə o qədər enerji ver. Yəni, istər vəsait tərəfdən, istər enerji tərəfdən ki, mən ondan paylaşa bilim insanlarla. Mən düzgün qaydada yaxşı insanlara kömək elə bilim, insanlara dəstək olum. Yəni, iş tərəfdən olsa, hansısa maddi tərəfdən olsa çalışıram və elə bir şey yoxlamışam ki, doğrudan da insan kiməsə yardım edəndə, doğrudan da lazım olan, ehtiyacı olan insana yardım edirsənsə, 10 qat o sənə qayıdır həyatda. Doğrudan da elə bir şey var. Bugünkü gündə Fatimə xanımın fondu var, o kömək edir həmişə hər kəsə, uşaqlara, kimsəsizlərə, istər heyvanlara, insanlara və doğrudan o tərəfdə mən görürəm ki, 2 qat qayıdır, 10 qat qayıdır. Elə bir qanun var, həyat qanunudur. Mənim özümün içimliyimdə ayrı açdım mövzunu. Sadəcə olaraq bir dəfə ailəvi bir dostumuz var idi. Bir qoca nənə dayanıb uşaqla oturmuşam maşının içində. Deyirəm ki, Arif, o nəsə deyir, xırda yoxdur. Oturmuşam, ağlamışam. Təsəvvür edin. Niyə? Çünki mən onlara baxanda öz keçmişim yadıma düşür ki, mən də o əziyyətlərlə böyümüşəm. Mən çox əziyyətlərlə böyümüşəm. Mənim uşaqlığım bir, nə bilim, hekayədir. Amma yenə də insan gərək varsa səndə əlin açıq olmalıdır. Nə qədər əlin açıq olsa, nə qədər sən o ürəkdən, içdən, görüntü olaraq yox, reklam olaraq, ay mən özümü göstərim, mən belə bir şeyləri sevmirəm. İndi təzəli motoda kimsə nəsə verir, sırası çəkir, paylaşır, onu verir. Mən onları heç vaxt... Onu gizli eləsən daha gözəl olar məncə. Təbii ki, yəni sən bunu əgər özün təmiz qəlbdən, içdən bu sənin gəlirsə, sən insana nəsə eləmək istəyirsənsə, sən bunu kimlənsə paylaşmağın, kiməsə göstəriş kimi göstərtməyin, yəni bu lazım deyil. Bu artıq o nədənsə istifadə eləmək kimi gedir ki, sən özünə nəsə toplayasan, baxış, nə bilim və yox, bunu Allahın altında öz içimdən, öz ürəyimdən gəlir. Bəlkə uşaqların sualı olar kiminsə. Gəlin, deyin. Maşallah suallar çox. Birinci qardaş qaldır. Gəlin qardaş desin birinci. Mən də siz ki, işlə başlamışam, onu batmışam. Məndə bir işim var, yəni bu yaxınlarda. Dostuna yüksək. Siz mənə nə məsləhətlər verə bilərsiniz? Yəni nələri eləməyim, nələri elməyim? Nə işlə məşğul olmaq istəyirsən? Ferma işinə. Aha, sırf təsərrüfat, təsərrüfat. Aha. Ayso. O gözəl bir işdir. Yəni ondan gözəl bir işlərdən, yəni demək olar ki, top 5-dədir. Ümumiyyətlə çünki təbiətlə, torpaqla olan işlər, yəni o səndən heç güclü bir şey tələb eləmir. Sadəcə biraz diqqət üzərində olmalısan. Ferma işi məndə niyə tutmadı? Çünki çoban aldatdı, o aldatdı, bu şeylərdə, bu fırlat. Həm də dedim ki, vaxt cəhətdən mən çatdırmıram. Mən o vaxtı 3-4 ayrı işlə məşğul idim və paralel onu qoydum buraxa. Yəni ümumiyyətlə hər bir işlə məşğulsansa, o işin üzərində olmasan, çox çətin bir o böyüyər. Düşün ki, sən ona diqqət eləsən. Yəni mən gəlirdim də, çıxırdım Range Rover'dən, giyinirdim qaloşu, çıxırdım, başlayırdım tövlə tikməyə, düzəldirdim, qoyun doğuzdururdum, orada mənə baxışda bunu burada. İstəyirdim özüm öyrənim, amma ona çox az bir vaxt ayırırdım. Həftədə bir dəfə, 2 dəfə gedirdi və ona görə demək olar ki, o iş batdı. Necə batdı? Şərikimlə bu işi gördüm. Mən dedim ki, o qalsın sənə, bu qalsın mənə. Elə rahat ayrıldıq. Elə bir şey oldu ki, yəni bu iş mənlik deyil, bu iş sənlik deyil. Elə bir ayrıldıq və düşündüm ki, o iş mənlikdir. Amma yenə də çox gərilli, çox maraqlı, çox super bir şey. Dünyada hər dəfə tələbat olan bir şeylərdir. Bəli. Qida sektoru birinci. Yəni insan hansı krizis olur olsun, yəni biz qidalanırıq. Yəni ümumiyyətlə qida sektorudur, produktlardır, yeməkdir, marketdir, əkinçilikdir, onlar həmişə birinci olacaq. Sonra da ticarət sektorudur, yəni insan paltardır, nəsə almaqdır. Mənim sektorum düşünün ki 15-ci sıradadır. Yəni artıq pulun olmalıdır, sən gəlib maşın qəşəng bəzəməlisən, qəşəng maşını almalısan. Yəni düşünün ki o sektorda işləmək çox çətindir, bir nömrə olmaq. Bir zaman onu tutmuşuq, birincilərdən olmuşam, bəlkə ona görə mənim də bəxtim gətirib və onun üzərində elə gedmişəm ki, hər dəfə yenilik açıram.
O vaxt bodikitləri gətirdim, bu buferləri, bodikitləri. Sonra gördüm ki, qonşu dükanı, o dükan, bu dükan hamı istədi bazarı salsın və məni çöktürsün. Bir ara darı sirkələndim. Oradan da gördüm ki, məndəki mallar qaldı stokda, hal-hazırda 300 minlik mal qalıb. Mən yenə də onu göz yumdum, qoydum qırağa, başqa bir yenilik axtardım. Dedim ki, gəlin Azərbaycandan bunu da gətirək, onu da gətirək. Çünki həyat dayanmır, bu dünya hər dəfə yeniləri və son 20-30 ildə çox inkişaflar gedib. Həddindən artıq biz yeniliklər gəlir. Yəni, yeni texnologiyalar çıxır, süni intellekti, odur, budur və mən çalışıram bu addımlayım zamanə ilə bir addımda. Düşün ki, sən nə elə bilərsən? Yəni, ən vacib şeylərdən biri dünya görünüşündür. Həyatda dayanmamalısan, yeni şeylər araşdırmalısan, gəzməlisən, baxmalısan, yəni risk eləməlisən və düşün ki, get başqa ölkədə nəsə bir seç, axtar, fikirləş, oxu və onu yarad və o tutucu. Yəni, 100% onu deyirəm sizə. Siz nəsə deyirsiniz? Məndə də belə bir ideya var ki, artıq öz brendimizi yaradıb, istehsalımıza başlamaq istəyirəm. Ən gözəl, ən gözəl. Yaradıb, rayondan düz də əvvəl ferma işi biraz çətin var. Sizdə alverlə başlayırıq, alıb gətirib burada öz markamızı, öz firmamızı üstünə yapışdırıb, yəni satmaq, qablaşdırıb satmaq belə bir istehsal etmək istəyirik. Məndə belə bir şey var ki, valideynlərim istəyirlər ki, oxuyum, daha doğrusu mən qorumaq üçün istəyirlər. Atam özə ticarətlə məşğul olub və istəyir ki, onun elədiyi səhvləri eləməyim. Onun üçün vəziyyəti düşüncə istəyir ki, yəni oxuyum, təhsillə davam edim. Və mən bu dediklərimdən indi atamın xəbəri yoxdur. İstəyirəm ki, eləyim, bacarım və deyim ki, bacarım. Hal-hazırda oxuyursan, yoxsa? Həm oxuyuram, həm də işi istəyirəm. Həm oxuyursan, həm işi. Neçənci kursdasan? Birinci kursdasan. Yəni oxumaq... Mən bir dənə cavab vermək istəyirəm. Deməli, həyatda heç vaxtı qorxmayın. Baxın, siz indi bunu dediniz, mən öz vaxtlarım yadıma düşdü. Səhv etmirəmsə, 14 yaşım var idi. Artıq bəzi şeyləri üstü açıldı, bildim və özümə məqsəd qoydum ki, mən artıq özüm işləyəcəm və həm işləyib, həm oxuyacam. Bəzən mən bunu danışanda bir-iki nəfər yaxınım var, deyir ki, ay qız, neynirsən danışıb onu da, sənin Arif müəllimin yoldaşı kimi tanıyırlar, sən Fatimə xanımsan, belə elə. Mən heç vaxt utanmıram. Mən yenə də bayaq dedim ki, keçmişimi hər zaman xatırlayan bir insanım, heç vaxtı mən unutmuram. Deməli, həm oxuyurdum, həm də Parnikdə işləyirdim, 1 hektar yer götürmüşdüm. Deməli, bir cızda 4 dənə, 145 tel var idi də, belə deyək də. Həm oxuyurdum, həm gedib işləyirdim. Bir müddət evdəkilər bilmədi, amma baxdılar, gördülər ki, mən dərsdən çıxan vaxtdan çox gec gəlirəm evə. Biraz mama qorxdu elədi ki, sən hara gedirsən, hara şey edirsən. Açdım, dedim ki, bəs belə-belə, mən işləyirəm. Və bir dənə üzüyüm var, o üzüyümü keçən səfər qızım götürmüşdü. Deyirəm, amma bu nə qəşəkdir, mənə verərsən. Çox balaca, üstündə balaca bir dənə qaşı var, belə 2 dənə yarpaq kimi bir şey. Çox nazik, tük kimi belə bir şeydir. İlk maaşıma onu almışdım və demişdim ki, bunu hər zaman saxlayacağam ki, bu mənim ilk qazancımın, yəni ki, bir şeydir, yadigarıdır. O çox gözəl bir şeydir. Məncə, mənim fikrimcə siz oturub atanızla da danışsanız, o sizə çox yaxşı başa düşəcək. Çünki həqiqətən insan gücü, mən belə insanları görəndə, belə uşaqları, yəni belə tələbələr görəndə mən həqiqətən çox sevinirəm ki, necə gözəldir. Yəni sizin yaşda olanlar bəzilər oturub fikirləşir ki, atam eləsin, anam eləsin. Bu düzgün bir şey deyil. Adınız necə oldu? Səlim, qardaş, sən gözəl bir mövqe seçmisən. Sən onu istəyirsən və bacaracaqsan. Sadəcə oxumaq, sən hal-hazırda 1-ci kursdasan, atanı da qırma. Oxu, qutar, çünki sən ondan heç bir ziyan görməyəcəksən. Paralel, hər boş vaxtında öz sahəvi araşdır. Mən sənə öz tərəfimdən kömək edəcəm. Bugünkü gündə elə boşluqlar var ki, bizim marketdə, yəni bazarda, yəni ümumi, sən onu yarada bilərsən. Bir ideyalar verə bilərəm, hansı ki, mən özüm istəmişəm. Kənddən süfrəyə, yəni elə bir bio dükanlar eləmək olar ki, sırf ferma məhsulları, bu qardaş da kənd təsərrüfatla məşğuldur, sən də birləşin. Lazım olsa investisiya tərəfdən siz yaxınlaşın, ideyalar, investisiya tərəfdar hansısa bir faiz dərəcəsi ilə böləri o tərəfdən də kömək eləməyə hazıram ki, gözəl bir biznes planlar var, hansı ki, təklifimi duyarsınız, eşidərsiniz, yəni siz tərəfdən. Yəni mən də dəstək ola bilərəm. Çünki bugünkü gündə o sahə boşdur. Çox az bir yerdə bioproduktlar var. Yəni marketdə aldığımız pakovkalı o şey yox. Bioproduktlar, yəni kənddən süfrəyə, rayonlarımızdan o gözəl torpağımız var ki, hər şey yetişir. Yəni düşünün ki, 9 zona bizdədir, iqlim yəni. Hər bir şey yetişir və onun sadəcə gözəl təqdimi, gözəl satışı, yəni bunu
seç eləmək olar. Düşünün ki, bir neçə dükan açıb gözəl işlətmək, gözəl qazanc əldə eləmək olar. Yəni o sahə super bir sahədir və onun üzərində get, elə və olacaq. Qardaş, bu nə əziyyətli çəkirsən? Nə vaxta qədər evə su daşıyacaqsan? Biz necə eləyim qardaş? Problemin həlli buradadır. Gəlin mənimlə. Black Diamond ilə suyunuzu evinizdə özünüz istehsal edin. Həm su daşımağa son qoyun, həm də keyfiyyətindən tam əmin olun. Elə bir şey var ki, məsələn, bizim yaşımızda təbii ki, siz bu xüsusiyyəti vərdiş eləsəz, uğurlu olma şansınız çox artacaq. Daha yüksəkdir də. Valla, nə deyim sizə, belə bir şeylər çoxdur. Bugünkü gündə çox insan deyir ki, hamıdan tez durmalıyam, hamıdan daha çox eləməliyəm, hamıdan daha çox şey. O da var, bu da var. Mən hər şey yoxlamışam. Yəni elə olub ki, hər gün 5:30-da durdum, idmanıma getdim, məşqimi elədim. Gördüm ki, yəni demək olar ki, fərq o yoxdur. Yəni normal 8-də də dursam, 9-da da dursam, 5-də dursam, mənim həyatımda, bəlkə mənim biznesimə o uyğun deyil. Amma yenə də çalışmışam ki, hər kəsdən daha çox eləyim, daha çox işləyim, daha çox fərqli. Bugünkü gündə yeni filial açmışıq, yeni qururuq. Ən axırıncı biz çıxırıq işdən. İşçilər hər şey eləyəndən sonra düzələr. Mən yenə də oturam, deyirəm ki, buranı necə elə, bunu necə elə, nə fikirləşək, yeni ideyalar fikirləşirik. Çalışıram, daha çox çalışım öz üzərimdə. Çünki bacarım, özümə məqsəd qoymuşam, 45 yaşıma qədər mən işləyəcəm. Çünki bacarıram, canı suluyam, eləyirəm. Sonra dünyada bir yerdə həyat yoldaşımla, istədiyim insanlarla, uşaqlarla gəzəcəm, dünyanı tanıyacağam. Çünki hər şey stabilləşdirib, gözəl bir gəlirim varsa, yəni bir insanın, bir sahibkarın 5 yerdən gəliri olmalıdır ki, rahat pul xərcləyə bilsin. Onu yadda saxlayın. Yəni bir yerin varsa, ona risk eləyib, rahat gəzməyə çıxmayın. Çünki onu idarə eləməlisin. 5 yerdən sənin gəlirin gəlirsə rahat şəkildə, sən dincələ bilərsən. 45 yaşa qədər işləyirik, çalışırıq, yəni sonra da işləyirik. Əlbəttə ki, nəzarət edirik. Sonra amma istirahətə çıxa bilərik. Bugünkü gündə sən hansısa sahəni öyrənmək üçün, amma məcburi kiminsə yanında işləməlisən. Onu yadda saxlayın. O sahəni sıfırdan öyrən, sıfırdan. Mən birinci avtomobil ehtiyat hissəsində satıcı işləyirdim. Ora-bura qaçırdım, bunu alırdım, satırdım. Sonra özümə bir dükan açdım, 2, 3, 4, servis, avtosalon. Belə-belə insan böyüyür. Çalış o sahəni sıfırdan öyrən, əgər sahibkar olmaq istəyirsənsə. Yəni, bugünkü gündə bizdə qızlara daha çətindir. Qızlara bilirəm ki, yəni deyirlər ki, sən neynirsən, sən birinci oxumalısan, sonra evlənməlisən, uşağın olmalıdır, belə olmalıdır, hamıdır. Sən qadınsan, sən evlən, otur evdə. O deyil. Bugünkü gündə qadındır. Rahat işləmək istəyir, dəstək olmaq istəyir, həyat yoldaşına. Mən o vaxtı belə fikirliydim. Bizim əslimiz nərdaranlıdır, ağır, ora, bura, qadın nədir işləmək, nəsildə qadın işləmir. Yəni, hamı şoka düşüb ki, necə sən Instagram icazə verdin, arada bir belə giyinir, ora, bura. Zaten mən bilirəm ki, insan içində varsa o pisliyi, onu hər cür gizlin də elə bilər. İnsana inanırsansa, hər şey yaxşıdırsa, gözəl mənə dəstək ola bilirsə mənim həyat yoldaşım, mən bilirəm ki, biz əl-ələ verib daha irəli gedə bilərik, nəinki mən tək. Yəni, çünki hər bir güclü kişinin arxasında bir qadın dayanıb. Həmçinin də qadınlarda. Hər bir güclü qadının arxasında öz dəstəyi, öz gücü, yəni həyat yoldaşı. Həyat yoldaşı elə belə demirlər. Bu həyat boyu yoldaşındır sənin. İnsan iki sahədə uğur qazana bilər, yoxsa sadəcə bir sahəyə fokuslanmalıdır? Məsələn, mən patologiya oxuyuram, siyasət. Amma öz biznesimi də yaratmaq istəyirəm. Çox gözəl. Yəni, belə arada kişi oluram ki, yəni mən oxumağı atmalıyam. Qətiyyən. Həm siyasətçi olur, həm də öz biznesimi yarada bilərəm. Əlbəttə ki, sən 10 sahədə gözəl bir uğur qazana bilərsən. Mənim bir neçə həkim dostum var, hansı ki, həkimdir, güclüdür, amma yenə də bir biznes sahəsi var. Çünki uşaqlıqdan arzusu olub, istəyi olub, adi şirniyyat dükanı var. Yəni, onu sevir. O demək deyir ki, sən öz bitirdiyi, yəni bildiyi bir peşəvi atasın. İxtisasım sosial işdir və bu sahədə özümü inkişaf etdirirəm. Yəni, araşdırmalar edirəm, кейslərlə maraqlanıram, risk qrupuna daxil olan insanların həyatlarını araşdırıram. Həmçinin TCT-də koordinatoram və universitetimizdə Gənc Diplomatlar deyə bir klub var. Super. O klubunda kafedra müdürümüz yarış tətbiq edib, diplomatik masa simuliyasiyası. Belə baxanda sosial işlə diplomatiya arasında böyük bir fərq var da, heç bir-birindən əlaqəli deyil.
Amma məsələn o yarışlarda da iştirak edirəm. Məsələn ölkələri orada müdafiə eləyirik belə. Yəni məncə bir sahə ilə getməkdənsə müxtəlif sahələr. Qətiyyən. Mən deyirəm ki, gör neçə sahədə mən özümü sınamışam. Mən hardasa 10-15 sahədə işlədim, baxdım ki, bu mənimdir, bu mənim deyil. Sadəcə birinci deyirdim ki, hansı iş var? Bugünkü gündə çox var, dostuna, tanışına, qohumuna yığır ki, mənə bir iş düzət, işləyim, part-time ya da belə məktəbdən sonra ya da indi tətillər başlayır. Yəni belə sınamış özümüzü. Yəni utanmayın, qorxmayın hər bir işdən. Gördün ki, o iş sənə ləzzət elədi, tutdu. Öz müdürü özünə məqsəd qoyub, necə qoyub? Deyir ki, mən ondan yaxşısı da ola bilərəm. O pislik deyil ki, sən ondan iş oğrayırsan. Yəni daha da yaxşısını elə, daha da maraqlısını. Şükür Allah'a bu qədər insan var, bu qədər nüfus var. Yəni sən Allah sənin də ruzumu verəcək. Mənim də bugünkü gündə şəhərdə 90% açılan tuning şirkətləri idi, hamısı mənim işçilərimdir. ProService olsun, Diamond Tuning olsun, Deluxe olsun, o olsun, bu olsun. Düşünün ki, çoxsu bizdən çıxan uşaqlardır, dostlardır, tanışlar. Mən demişəm ki, halal xoşunuz olsun, gedin işləyin, mən də sizə dəstək olacağam. Yəni elə bir şeydir ki, bu dünya böyükdür, hər kəsə də çatar. Yəni insan yeganə məxluqdur ki, yeganə canlıdır ki, öz qidasını pulla, parayla alır. Hər bir canlının bərəkətini, ruzusunu Allah Taala göndərir. İndi məsəl üçün, tutaq ki, sən öz sahəni tapırsan ki, məsələn, bu sahəni görürəm. Amma siz, məsələn, o işi görəndə keçmiş dövrdə, ancaq indiki dövrdə hər kəs öz mağazasını, öz sahib olduğu yeri inkişaf etdirir. Həmin, məsələn, sən tapdığın yer, məsələn, restoran sektorudur. Bazar doludur, hər yerdə indi baxdığında restoran var da. Sən orada fərqlənmə, məsələn, fərqlilik yaratmaq daha uzun ola bilərsən, yoxsa başqa bir sahəni seçməz, əgər həmin bazarda olursa? İnansız, çox adam belə bir fikirlə yaşayır ki, 10 il bundan əvvəl daha rahat idi. 20 il bundan əvvəl daha rahat idi, nəsə bir şey fikirləşmir. Standart şeylər daha rahat idi. Heç vaxt gec deyil. Hər dəfə hansısa bir sahənin fərqli bir sektorunu sən aça bilərsən, qardaşım. Yəni onu düşün ki, bugünkü gündə restoran sahəsinə getsən, yönətsən özünü, deyərsən ki, fərqli bir restoran tipi aça bilərsən. Sadəcə bax gör kimsə xaricdə bəlkə hansısa bir ideya ilə uğur qazanıbsa, onu da götürə bilərsən, özün də nəsə yarada bilərsən. Elə bir şey yoxdur ki, deyəsən ki, doludur, mümkün deyir, hər şey var, mən nə açım, mən necə işləyim. O, bilsən, özümü, beynimi kütləşdirməkdir. Bizim bir dostumuz var, buradan səslənirəm. Balıq ekmək açıb, balaca bir butqadan başlayıb, indi 3-cü böyük restoran açır. Hansı ki, özü orada kuryer işləyirdi. Balıq ekmək indi dedik fərqli eləyim. Lavaşda krevetka verir, nə bilim çörəkdə verir, belə edir, onu edir, kalmar verir. Böyüyə sən böyüyürsən, işləyirsən və baxma ki, bugün 20 manat qazanırsan, sabah sən o 20.000 qazanacaqsan. Axşamlar nə qədər olmasa da biz çalışırıq uşaqlarla da vaxt keçirək. Axşamlar otururuq, danışırıq, Arif danışır günün ərzində nə edib, necədir, planı falan. Və belə biz danışdıqca bunu bizim uşaqlar eşidib. Birinin 10 yaşı var Muradın, Alişkanın da 12 yaşı var. Deməli, bunlar fikirləşib ki, papa belə başlayıb, mama belə başlayıb. Bir günlərim gizlinlə gediblər, su alıblar. Su yox, ice alıblar. Mən də onlara dəstək olmuşam. Deyiblər ki, bəs orada marketdə 50 qəpiyə ice satırıq. Papa, sən bizə 20 manat vəsaitdir, investisiya ilə. Pul alıb getdilər. Biz onu böyüdəcək. 20 manat götürdülər, getdilər. O şimdi 30 dənə, 40 dənə ice aldılar, çöldə başladılar satmağa. Hamısı normal uşaqlardır. Gediblər teatrın qabağına, ora-bura gəlib deyib ki, mən 50 manat pul qazanmışam. Gülərək. Dedim, hala olsun, neynədin? 50 qəpiyə alıb 1 manata satmağa başladım, ancaq turistlərə gizlin. Bir dəfə də tutulublar. Şey tutub oğlum, PPX tutub zəng gelib ki, sizin uşaq baxırıq, normal giyimli, tsiqan deyirlər, şey deyirlər, hərəsində iPhone 16 zar. Deyir, başa düşmür, bunlar niyə deyir, çöldə su satırlar? Dedim, bunlar mənim həyatımı görüblər, biliblər və özləri istək atırlar ki, heç vaxt gec deyil. Polis də mənə dəstəklədi, dedi ki, halal olsun. Bunlar indidən deyir, ticarətlə məşğuldurlar ki, önündə böyüyəndə nə olacaq? Ona görə utanmayın. Yəni, adi su satışından başlaya bilərsən. Adi xırda evdə piraşki düzəldib sata bilərsən. Salatdır, odur, budur. Yəni, qida sektoru bir nömrədir, yadda saxlayın. Hər zaman qida sektoru yəni satışda olacaq, yəni kənd təsərrüfatdır, qidadır, o bir nömrədir. İnsan neynəsə də qidalanmalıdır. İnsanlara necə etibar edirsiniz? İşçilərə necə etibar edirsiniz? İntuisiya, nə qədər etibar eləmişəm, inansan çox da vurublar. Amma çalışmışam, yəni həmişə istəmişəm ki, yanıma elə bir insanları göndər, yarab ki, düzgün olsunlar. Mən də onlara yetirim, mən də verim, mən də böyüdüm. Amma sonda onları məcburi özümə, yəni əgər sənin ən yaxının insandırsa, səni böyüdübsə, yəni sənə böyük bir nailiyyətlər veribsə, sən onu özünə şərik eləməlisən. Geci tezi hansısa bir 2000 faizini verməlisən ki, ya o gedib başqa yer açacaq, sənə məcburi.
Ya geri yanında qalsın, sənə şərik olsun. O bir qanunlar, bu başqa bir sahədir. Amma insanlara inanmaq, intuisiya kimi bir şey var, psixologiya var. İnsanı öyrətməlisən, baxmalısan. Bir neçə dəfə yoxlamışıq. Bu insan oğurluq eləyər, bu insan pislik eləyər, eləməz. Mən inanım ki, elə bir şey olub ki, axırıncı dəfə adam hacıdır. Adı da hacıdır. Burada səslənirəm. Yəni, özü belə yaşlı başlı, məndən böyük adam, davers elədim servisi, getdim Dubaya. Bir ay mən Dubayda oldum, 24 min yeyinti elədi bu insan. 24 min yeyinti elədi, yəni kimə elədi? Mənim yanımda işləyirdi, yaxşı maaşı da var idi, qazancı da var idi. Prosta elə bir insan var ki, deyir ki, birdən hop götürüm, qaçım, ya da daimi normal işləyim, qazanım, nəyəsə öyrənim. Çünki o hacı sabahları hansısa bir filialın mənim güclü işçim ola bilərdi, mənə dəstək ola bilərdi, mənə şərik ola bilərdi. Amma o yolu seçmədi. O yolu sən də çalış eləmə, çünki bugünkü gündə oğurluğun axırı yoxdur. O bir pis. Sən onu edirsən karma. İndi sülənir, taksidə işlədi, belə oldu, elə oldu. İndi bu dəqiqə dilənçi vəziyyətindədir. Amma niyə lazımdır? Onu mən bağışladım, getdi. O söhbət bağlandı. Uşaqlarım sadəcə niyə elədim? Nə bilim, 1000 oğradım, 2 oğradım, 3 oğradım. Sonradan deyir, xoşuma gəldi. Uje tamah bir pis bir şeydir. İnsan geri özünü idarə elə bilsin. Dediyim kimi, axırı yoxdur belə bir işin. Buyursun. Mənim sualım belə olacaqdır. Əgər insan öz daxilində bir istəyin olduğunu hiss edir, amma hansı istiqaməti tam olaraq yönələ biləcəyini bilmirsə, bu boşluqdan çıxmaq üçün nə tövsiyə edərsiniz? Boşluqdan çıxmaq üçün özünü tanımalısan da belə bir çıxmaq üçün. Siz hələ gəncsiniz, hələ belə təzə-təzə başlayırsınız, hər bir şeyə əl atırsan, deyirsən ki, bunu sınayım, onu sınayım, bunu bilim. Məncə həyat özü göstərəcək sənə, yavaş-yavaş, biraz səbirli olmaq lazımdır. Yəni, bilin ki, səbir böyük bir şeydir. Amma demirəm ki, otur evdə gözlə ki, nəsə olacaq. Gündəlik yeni insanlar, yeni tanıtdığım, yeni yerlər, tanış olun. Evdə oturmaqdan boş vaxtın varsa, çalıq çölə çıx. Dostlarla görüş, get harasa bir şey öyrən. Sənin dostun haradasa işləyirsə fabrikdə, zavodda, dükanda, restoranda, onun yanında vaxt keçir, nəsə öyrən. Bəlkə yol açılacaq və oradan daha bir hansısa bir yol görsənəcək, qapı açılacaq o söhbətdən. Həyat elə oldu ki, mən özümü 50 yerdə sınadım, ondan sonra bir yerə tutdum. Sən də həmçinin çox yerdə sınaya bilərsən, əsas istədiyi bir yeri tap, bildiyimiz qədər. Çox adam deyir ki, sən yumşaqsan, sən çox yaxşısan, belə müdür olmur, amma mən çalışıram, boss olmayım, bilin ki, mən çalışıram lider olum, sabah onlara dəstək olum ki, onlar mənim arxamıza gəlsinlər. Bugünkü gündə sənin kollektivin sənin uğurun deməkdir. Yəni, sən onlara yaxşı oldunsa, sən onların nəticəsində bugünə bu vəziyyətə çatırsan. Çünki onlar işləyən insanlardır, sən beyinsən, onlar əllərdir, ayaqdır, başqa orqanlardır, yəni belə bir şey var da, yəni onların hər bir şey rahat olmalıdır ki, sən də olasın. Aha, qardaş da qalıb, sən qaynaşdın. Biznes qurulda trendlərdən yola çıxmaq lazım, yoxsa ənənəvi sektor? Məncə trendlərdən. Bugünkü gündə çünki ənənəvi sektor çoxdur. Siz dediyiniz kimi, yəni standart şeylərdən kənar olmaq lazımdır, qeyri-standart şeylər fikirləşin. Yəni qeyri-fərqli bir şey olsun ki, o tutsun. Çünki bir işin birinci yaradıcısı sən qaymağını sən götürürsən. Yəni qaymağı götürəndən sonra o, bu açır. Sən ucu başqa bir şey tap. Yəni öz sahəvin daha da mükəmməlləşdir, düzələşdir, daha bir şey fərqli elə. Mən belə getmişəm. 5 il Sünningdə mən qaymağını götürdüm. 5 ildə olmasa bir 3 il. Birinci çox küllü miqdar. Mən ayıma rahat şəkildə 100-150 min qazanc edirdim. Düşünün ki, ayıma. Sonra gördüm ki, hamı gətirdi. Mən bunu alırdım 500 manata, satırdım 1200 manata, 1100 manata. Sonra qonşu gəldi, bətli korobkanın üstünə öyrəndi, mən hardan alıram, mənim zibillərimi eşib oradan öyrənirdilər. Düşün ki, yəni belə bir şey olub. Sonda yandırırdım ki, oradan adres, yəni Kitaydan mal vururdum. Gedib öyrənirdilər ki, onu gətirib, mən onu satırdım 1100-ə, o başladı satmaq 850-yə. Deyirdim, niyə edirsən? Bazarı öldürmək istəyirəm, hamı mənim yanıma gəlsin, hamı ancaq məndən alsın. Deyirəm, sən düzgün eləmirsən, onu sat yaxşı 1000-ə, sabah sən də sat, mən də satım, hamımız qazanaq. Bizim millətdə biraz o var ki, bazarı öldürmək. Mən götürüm bazara. Yaxşısan bu 50 manat qazanırsan, bu mal yolda gəlir, bu qədər gömrüyünü edirsən, əziyyətini çəkirsən 50 manata görə yox, özünə qiymət verməlisən. Yəni Avropada, Amerikada belədir. Yəni sən öz əməyinə qiymət verməsən, yəni o düzgün deyil. Yəni bazar sistemi belə olmalıdır qurma. Hamı qazanmalıdır. Ya koalisiya bir yaranmalıdır, hansısa qrup olmalıdır ki, sahibkarlara idarə etmək ki, standart qiymət budur. Xahiş edirəm salmayın, amma bizdə o yoxdur. Ona görə bu işin belə pis çıxmasın. Zibili çıxdı. Mən keçdim başqa sahə. Mən dedim ki, gəlin bunu bir qatırım. Trenddə olan, maraqlı olan yenilikləri gətirdim, onun qaymağını yedim. Sonra onun da vaxtı keçdi. Sonra bunu gətirdim. Çalışın nəsə yenilik tapın. Fərqli bir şeylər tapın. Əlavə sektorlar, trenddə olan şeylər mütləq lazımdır məncə.
Məsələn, ilk dəfə nə alırsan, al 1 manata, ilk dəfə bu mənim ideyam idi. Sonradan amma hambaşdı. Xırda bir şeylərdən. Yəni orada əslində 20 qəpik, 30 qəpik, 10 qəpik, yəni elə bir şeylər qalırdı, amma ki çox da qəşəng, yəni qalırdı da. Sənin üçün o vaxtda gözəl sayıla bilərdi. Məsələn, binədə açdım, razında hər yerdə balaca, çox balaca bir yerlər. Açdım, üzünün o qaymağından baxdım, gördüm bura yayılıb. Hər kəs açır, mən çəkildim kənara. Çünki mən artıq götürdüm Amma heç vaxt gec deyil. Hər bir sahədə nəsə elə bilərsiniz. Fərqli olun sadəcə. Fərqli olun, qeyri-adi olun, yəni dəli olun və o tutacaq. Onun belinkü tutur. Və ilk dəfə yenə də babacımdan deyirəm ki, o evdə biraz papastroy idi bizdə, mamadır, ora budadır, qız nədir, harasa getmək nədir. Reski zəng elədi ki, mən Gürcüstandayım. Hamı şokda, evdə ağlaşma, mama özünü öldürür, vay qız getdi. Bir həftəlik getdi elə belə gəzməyə. Və inandıq ki, mən getdim Dilxorsa, o qayıtmayacaq belə, söhbət gedir, 10 il bundan əvvəl söhbət ha. Getdi bir dəfə özü Gürcüstana öyrəndi, baxdı, nəsə maraqlı, ora-bura qayıtdı. Oradan sonra getdi Montenegro'ya, ora-bura, sonra insan özünü tapdı. Amazon'da işlədi, elə bir biznes sahəsi oldu. Yəni Dubayda bir biznes açdı, böyük bir ofis götürdü, işlədi, amma yenə də dedi ki, o mənlikdir. Bir dəfə istirahətə getdi Baliyə və orada qaldı. Gördü ki, huzur, düzgünlük, sakitçilik və bu dəqiqə Balidə ona baginya kimi baxırlar. Ətrafdakı sırf onun yaşayanlar, o şəhərdə olanlar, Ubud şəhərindədirlər. Çox böyük bir nüfusa nail olan bir insan olub. Baxmayaraq ki, 26 yaşı var, çox böyük hörməti var və nə olursa olur. İnsan öz həyatını özünü tapmalıdır, risk eləməlidir, getməlidir, ətrafa qulaq asmır. Demirəm ki, valideynimizin sözündən keçin. Amma istəyirsənsə onu elə, özünü tanı, özünü fərqli bir şeylərdə aç. Yəni, gör ki, nədir bu? Buyur xanım, sualınız varsa verin. Məsələn, bir şey istəyirəm də, valideyn razı deyil ki, bunu eləsəm. Valideyn sizin pisliyinizi istəmir. Siz də valideyn olacaqsınız. Yəni düşünün ki, gələcəkdə o var, o hissiyat var. Biz hamımız valideyni, biz bilirik. Amma mən öz uşağıma çalışıram azadlıq verim. Azadlıq verim, öz fikrinə yayının, baxım ki, nə istəyir, necə istəyir. Siz çalışın bu biri mövqeyə ilə, yanaşın, oturun. Deyin ki, ay mama, ay ata, mən bunu istəyirəm. Bəlkə bu alındı, bəlkə yaxşı oldu. Yəni bu pis şey deyil. Heç kim buna ayıb baxmır. Biz bugünkü gündə 21-ci əsrdə yaşayırıq. Dünyada belə bəlkə doğrudan da qılığına girib, düzgün qaydada başa salıb və valideyn sizin ancaq yaxşılığınızı istəyir. Onu bilin. Yəni siz onun övladısınız, o sizin pisiniz. Sadəcə elə bilir ki, nəsə axsıyar, nəsə yıxılar, nəsə pis olar. Kimsə başına oyun açar. O hisslərdir beyində, çünki qorunma hissiyatına görə o deyir ki, eləmə. Amma düzgün bir şey, mən bilmirəm nə sahədə, necə bir şey istəyirsiniz, ona görə ona uyğun. Təhsilini orada oxumaq istəyirəm və razı deyil. Çox adam deyir ki, qız uşağıdır, gedib orada nətər olacaq, tək olacaq, nə olacaq, hə. Amma o deyil, əgər imkan varsa, bacarırsınızsa, yəni düşə bilirsinizsə xaricə, onu eləyin, orada qeyri-adi bir şey yoxdur. Yəni düşünün ki, həyatda bir tanışım olub, yəni çox ağır bir ailədən olublar, qətiyyən, yəni öz rayonda yaşayan. Qız elə oldu ki, düşdü Amerikaya, pulsuz düşdü, atası buraxmırdı. Dedi ki, nətər yəni ora-bura, amma düşdü, getdi və həyatı oradan açıldı, gözəl oldu. Heç bir pisliyi olmadı, oxudu, gəldi, qayıtdı, indi iş sahibidir. Yəni elə bir sahələr, həyat yolu açır, sən əgər istəyirsənsə onu elə və düzgün qaydada lazım olsa biz danışarıq, ata ilə, ana ilə, siz ki, yəni burada heç bir şey yoxdur. Mama protivdir, yaxşı olar inşallah. Düzgün qaydada səndirsə, mama istəmir səndən prosto ayrı olsun, ona görə. Hələ ki, uşaq bilir, hələ deyir ki, bu balacadır, amma o deyil. Yəni, biz böyüyürük, biz öz sözümüzü deyirik, biz sabada valideyn ola biləcəyik, mən də öz yoluma gedmək istəyirəm. Az yaşlı olan vaxtlarımız deyirik ki, atamız belə, ana belə, amma insan özü ata, ana, valideyn olandan sonra, artıq uşaq sahibi olandan sonra insan onları artıq başa düşürsən ki, onlar həqiqətən bizim yaxşılığımızı istəyirlər. Məsəl üçün, heç vaxt o sənin pisliyib. Sadəcə olaraq otur, sən də onunla danış. Qız övladı çox şirin övladdır, mən bilmirəm. Oğlanları mən buraxmışam, nə istəyirlər, ellər kim, hansı sahədə, biridir Amerikaya gedirəm, biridir İngiltərədə oxuyam. Dedim, qızım da 3 yaşındadır, böyüyəndə bəlkə mən də qoymadım, amma yox. Bu həyatdır, o da görməlidir, o da gəzməlidir, o da bilməlidir. Özüm də dəstək olaram lazım olsa. Bir yerdə gedərik, yanında olmalıyıq. Məncə belədir.
Olmalıdır. Yolunuzu seçin və gedin onun arxasınca. O lazımdır, o Yenə də gözəl bir şey. oturmamaqla danışın. Bir dənə də şey deyim sizə, Azartın 5-ci qolu açılır. Bugünkü gündə Azart Akademiya açırıq. Azart Akademiyanın nəzmində 5 qol olacaq. Yəni təlimlərdir, müəllimlərdir və professional öz sahəsində olan bloger məktəbidir. Bloger school açılır, hansı ki blogerləri öyrənir. SMM məktəbidir, akademiyası ki, SMM işləri, videoqraf yetişdiririk, fotoqraf yetişdiririk, copywritingdir. Yəni hər bir sahəsində. Sonra internet mağazindir, Amazondur, bugünkü gündə bildiyimiz Temudur, odur, budur. Onun işlənməsi və Amazonda özünə necə mağazin yaratmaq, işlətmək, böyütmək, onun köməyi, dəstəyi və o kursları açırıq. Bir neçə sahədə kurslar açırıq gənclər üçün ki, yetişdirmək, böyütmək. Kim istəyirsə yazıla bilər, gələ bilər, hardasa bir 10-15 günə Azart Akademiyası hazır olacaq, gözəl müəllimlərimiz olacaq, gözəl koçlarımız olacaq. Mentorlar olacaq, kim ki sizə kömək edəcək, mənim ətrafım, dostlarım, güclü biznesmenlər, hər kəsdən nəsə öyrənə bilərsiniz. Yəni o bir başqa sahəyə də açırıq, çünki biz paylaşmağa sevirik, insanlara nəsə öyrətməyə, böyütməyə. Və əlbəttə ki, hansısa bir miqdarda bir summalar olacaq ki, çünki o müəllimlər də gəlir, gedir, işləyir. Amma yetişdirici, sertifikatlı olan mütəxəssisləri və ondan sonra siz öz işinizi aça bilərsiniz məncə daha rahat və işlə təmin edirik. Həmçinin SMM öyrədib, blogerləri öyrədib, indi bloger hər kəs özünə görədir, amma SMM öyrədib işlə təmin edirik. Videoqraf olsun, fotoqraf olsun, copywriter olsun, nə olur olsun. O da bir başqa sahəmizdə, o da sizə kömək olur. Burada olanlara hamıya endirim də, birinci kurslar da olsun pulsuz mən tərəfdən, problem yoxdur. Bizim dostlarımıza. Təbii ki, mən həyat yoldaşım, mən istəyirəm ona dəstək olum. Akademiyanın bir qolu da kim istəsə sənət öyrənməyə o da ayrıdır. Vinil vurmağa, PPF vurmağa, polirovşik olmağa, malyar, çilingər, dəmirçi, professional dərəcədə o kurslarda olacaq. Kim ki özünü o sayədə görürsə, istəyirsə, gəlib yaxınlaşa bilər, sənət də öyrədirik. Sırf sənətkar, sonra da işlə təmin edirik. Həmin insan özünə şey ola bilər. Yəni elə bir şeydir ki, gənclər var, oğlanlar var, kim ki avtomobil sahəsində işləmək istəyirlər. Onlar da xoş gələ bilər, öyrədə bilərik, göstərə bilərik, yol aça bilərik və gələcəkdə mən tək servis olmayacağım ki, Azərbaycan tək salon olmayacaq. Yəni hamı işləməlidir, hamı olmalıdır. Biz böyüyürük, siz də böyüməlisiniz dostlar. Hər kəsi çox istəyirik, uğurumuz sizin əlinizdədir, qabağa gedəcəksiniz, onu bilin, istəyin, gerçəkdən o da olacaq. Oradan deyirəm. Sağ olun. Kollektiv bir həmşəkil şəkliniz var. Əlbəttə ki, problem yoxdur.